Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Ve ala Aliyin emiril mu'minin ve ala Fatimetiz Zahra ve ala Hasan ve Hüseyin ve Ali ibn Hüseyin ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve Hasan ibn Ali ve Hüccetil Kaim el Mehdi. اللهم صل على جميع الأنبياء والمرسلين والشهداء والصديقين اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات أوصيكم ونفسي بتقوى الله. Kısa şekilde ikinci hutbede geçen hafta toxunduğum mövzuya çok kısa şekilde bugün toxunmak istəyirəm. Bir silsilə mövzudur, danışırıq ikinci hutbelerde. İnsanın kimliyi ilə bağlı ən fundamental mövzulardan biridir. Bunu elmi şəkildə də müzakirə etmək olar. Mən çalışıram bunu xütbə və moizə dilində sizə çatdırım. Amma olduqca mühüm mövzudur. Bugün də aktual mövzudur ki, insan kimdir? İnsan kimdir? Keçən xütbələrdə dedik ki, əvvəl insanın kimliyini ona səhv başa salırlar. Sonra ona uyğun da həyat tərzi təqdim edirlər. İnsanın azma nöqtəsi bundadır. İnsana deyirsən filansan, o filana uyğun da başlayır insana yol təklif eləməyə. İnsan özünü tanıması sadə məsələ deyil. İnsanın özünü tanıması çox mühüm məsələdir ki, mən kiməm? Mahiyyətim nədir mənim bir varlıq olaraq? Kiməm mən? İnsan kimliyini düzgün dəyərləndirsə hərəkətə başlayır. Hərəkət qaçılmaz olur. Hərəkətə yönəldir insanı. İnsanı hərəkətə istiqamətləndirən, onda hərəkət eləməyə motivasiya yaradan, onun hərəkətini stimullaşdıran əsas amil insanın öz potensialını bilməkdir. Mən nəyə qadirəm, nə əldə edə bilərəm, nə gücdəyəm, nə potensialdayam. Şeytan burada insanı çaşdırır, özünü cılızlaşdırır öz gözündə, özünü kiçildir öz gözündə. İnsan ki cılızlaşdı, özünü cılız bildi, məqsədləri də cılızlaşır, hərəkət də cılızlaşır. Şeytanın ilk müdaxiləsi buradadır ki, səni öz gözündə təqqir eləyir. Deyirsən, filansan, filansan, bir-iki dənə səthi tərif verir insana. Sonra da insan o səthi tərifə uyğun səthi hədəflər seçir həyatda və hərəkəti də məhdud olur. Çox həssas və diqqətə layiq bir mövzudur, çox vacib bir mövzudur. İnsan özünü tanısa, başa düşsə ki, kimdir, nə böyük varlıqdır, qüdrəti nə qədərdir, potensialı nə qədərdir, onda görər ki, insan dinə ehtiyaclıdır. Görər ki, insanın bütün ehtiyaclarını ödəmək üçün din adlı böyük bir sistem yaranıb. Din bir maşındır ki, insanın bütün tələbatlarını təmin edə bilir. Din budur, din ehtiyacların cavabıdır. İnsan bir şeye ehtiyaclı olduğunu bilməsə hərəkət eləməz. Ehtiyac onu ödəməyə hərəkətləndirir insanı, hərəkətə vadar eləyir. Bir şeye ehtiyacını hiss eləyəndə insan durur onu ödəməyə çalışır. İnsan susuzluğu hiss eləyəndə suya doğru hərəkət eləyir. Maneələri də aşır. Susuzluqdan yandıqca, susuzluğu artdıqca hərəkət intensivləşir. Daha da əzmdən hərəkət eləyir. Ehtiyacı başa düşdükdən sonra. Deməklə olmaz, başa salmaqla olmur. Hərəkətin mənşəyə ehtiyacdır. İnsana anlatmaq lazımdır özünü. Özünü tanısa və salam, hərəkət labid olur. Hərəkəti qaçılmaz olur. Biz niyə hərəkət eləmirik? Niyə gün keçir? Bax, biz özümüzü gəlin tənqid eləyək. Biz hərəkət eləmirik. İrəli gedə bilmirik. Çünki öz istedad və ehtiyaclarımızı tanımamışıq. İki şeyi tanımaq lazımdır. İstedad, hara qədərəm mən, nələrə qadirəm. Peyğəmbərlər gəlib, bax, insanın qiymətini insana anlatsınlar.
Qəribə bir şeydir. Mən bunu keçən xutbələrdə dedim. Heyrətamiz bir şeydir yəni. Peyğəmbər gəlir, qiymət qoyur sənə. Deyirsən çox uzasan, sən deyirsən yox, alçağam mən. Sənin üstündə davadır. O səni qiymətə mindirir, sən qiymətdən salırsan. Bütün peyğəmbərlərin məqsədi sənə dəyərli olduğu başa salmaqdır. Qiymətli olduğu başa salmaqdır. Deyirsən balaca deyilsən, dünya ilə kifayətlənməsən, deyirsən bura bax, mənimki bu qədərdir. Harda görsənib adam öz-özünü dəyərdən salsın? Niyə görə insan öz-özünü dəyərdən salsın? Bunun bir çox səbəbləri var. Bu səbəblər haqda danışırıq, bu yol haqda danışırıq. İnsan bir şeyə ehtiyac duydusa, ona doğru hərəkətə başlayır. İnsan bir işə sahib olmaq üçün nə qədər hərəkət eləyir? İnsan hətta bir qarın çörək yemək üçün nə qədər hərəkət eləyir? Sual budur ki, bundan daha zəruri şey varmı insana? Bundan daha vacib şey varmı? Biz nə qədər bu səthdə qalacaq ki, bütün fəaliyyətimiz məhdudlaşacaq bax bu səthi hədəflərlə? Çünki özümüzü tanımamışıq. Bu sualı hamı özünə verməlidir ki, nədir mənim ehtiyacım, nə qədərəm mən? Hədəfim nə boyda olmalıdır? Özüm boyda hədəfim olmalıdır. Özümdən yüksək, yəni istəklərim qədər. Eşitməklə olmur. Bizim səhvimiz bilsin nədir din təbliğində? Mən bütün din təbliğatçılarına bunu yönəldib deyirəm. Yəni, bütün yox, bir çoxuna, əksəriyyətinə bütün olsa səhv olar. Biz insanların hərəkətə ehtiyaclı olduğunu anlatmadan onları hərəkətə dəvət edirik. Başa sal ki, ehtiyaclısan, onu başa sal. Yolu göstərmək hamının işidir. Hamımız yol göstəririk, amma yol getməyə həvəs yaratmaq lazımdır ki, yola özü getsin. Onda çox da sənə ehtiyac olmayacaq onu. Əgər yola düşmək həvəsi yaransa, hərəkətə başlayacaq, gedəcək. Ehtiyacını başa sal, kimliyini başa sal. Din tanıma mövzusu tohiddən başlamır mənim fikrimcə. İnsan tanımadan başlanır. Mən ərəfə nəfsəhu fəqəd ərəb fərəbbə. Özünü tanıyan Rəbbini tanıyır. Özünü tanıttır, deyilən sən kimsən filan. Ondan sonra gedib Allaha çıxacaq. Özünü düz tanıttırsan görəcək ki, Allahdan başqa hədəf olmağa heç nə layiq deyil. Bu özünü tanımadan başlamalıdır. Özünü insan anlatmaqdan başlamalıdır. Necə dedim, susuzluğu adam hiss eləyir, suya tərəf hərəkət edir. Biz bilirsiniz nəyə edirik? Biz deyirik ki, adam susuz olanda gərək dursun, su içsin. Bu adam susuzluğu hiss eləməyibsə, biz deyirik ki, susuz adam suyun dalıca getməlidir. Bu ya getməyəcək, susuz deyil axı bu. Susuzluğunu hiss eləmir ən azı. Ya getməyəcək, ya getsə də həvəssiz gedəcək. Biz din yoluna görə həvəssiz gedirik ki, biz dinə ehtiyaclı olduğumuzu hiss eləmirik. İnsana bunu anlatmaq lazımdır. Bir var daşın hərəkəti. Daşı görmüsünüz, hündürlükdən itəlirlər, yuvarlanır, yuvarlanır. Qeyri-təbii hərəkətdir də bu. O itəliyənin gücü nə qədərdir? Getdi, getdi, ondan sonra dayanır. Amma bizim hərəkətimiz belədir. Otun hərəkəti kimidir. Daşı dəlir, necə görürsünüz, asfaltı dəlir, çıxır yuxarı. Maneələr aşır və öz nəhayətinə çatır. İçdən də hərəkət. Kənardan o otu itəliyən yoxdur. Hərəkətin mühərriki daxildə olmalıdır. Biz hey xaricdən mühərrik axtarırıq. Kimsə bizi dartsın, aparsın, itələsin qabağa, belə biz hərəkət eləyə bilmirik. Din yolunda hərəkət eləyənlərin çoxu belə şəkildə hərəkət eləyir. Hərəkət içdən qaynaqlanmalıdır. O motoru, mühərriki işə salmaq lazımdır. Onun üçün gərək sən tanıtdırasan, sən kimsən, potensialın nə qədərdir, həvəs yaransın ki, sən göyləri fəth eləyə bilərsən. Varlıq aləminin ağasısan, sərvərisən, sən bir nəhayət yol gedə bilərsən, ən nəhayətsiz zirvələrə ucala bilərsən. Yuxarı boylandıqca insan maneələri aşır, ucalır. İnsan özünü tanısa aza qanı olmaz. İnsan haracan gedə bilər, göz qamaşdıran mənzərədir, göz qamaşdıran zirvədir. İnsan bilsə hara gedib çıxar. Nəyə gedib çata bilər? Bir üstündə həvəs yaranar, şövq yaranar insanda hərəkət eləməyə. Həyəcan yaradan bir təlim lazımdır insana. Quru ehkamlar yox, bunu eləsən cəhənnəmə gedəcəksən, onu eləsən cənnətə gedəcəksən.
bu hərəkət amili deyil, hərəkət amili o şövqü, həyəcanı yaratmaq, o nəhayət nöqtənin həyəcanını, halını göstərməkdir. O gün dostlara bir yerdə yazmışdım, hərdən bəzi yazışmalarda qeyd edirik bəzi fikirlər, istədim elə burada da onu deyəm, bir Arifin həyatını oxuyurdum bir neçə müddət bundan qabaq, çox mən hər Arif deyilən adamı Arif saymıram şəxsən özüm, bu məsələdə biraz həssasam mən, hər adamın sözünü də rahat qəbul eləmirəm bu mövzuda, amma mənim hörmət elədiyim, dəyər verdiyim Ariflərdən biri Həddaddır, Həddad Əllamə Seyid Əli Qazinin tələbələrindəndir, xüsusi tələbəsidir, bəlkə də bir nömrəli tələbəsidir. Onun qəribə bir sözü var, deyir, hər an, hər saniyə, təsəvvür eləyin sözü, hər saniyə deyir, mən təzə elmlərə yələnirəm, hər an, təzə şey başa düşürəm və deyir, təzə şey başa düşən kimi hərdən boylanıram, bir an qabaq bildiyimə görürəm, nə böyük fasilə var indi bildiyimlə bu anda, bir saniyə bundan qabaq bildiyim arasında. İnsan bax bunun üçün yaranıb. Saniyə ömründən keçdikcə dərki artsın, həyat haqqında ümumiyyətlə elmi çoxalsın, mərifəti çoxalsın. İnsan bunun üçün yaranıb. Saniyə belə keçməz. Deyir, hər an mənim elmimin üstünə elm gəlir. İnsan bunun üçün yaranıb. Bir anı obursa andan o boyda fasilə olsun. Ki, bir saniyə əvvələ baxıram, bir əvvəlki bildiyimlə indiki bildiyim arasında gör nə qədər məsafə var. Ha, budur, insan budur. İnsan görürsünüz, səmərəli, mən deyirəm də hərdən həyat və bəzi, məsələn, Axsaqqal 70 yaşı var, oturub həyatının təcrübəsini bölüşür, yeməyi belə yiyərlər, onun həyatdan öyrəndiyi 70 il ömrün nəticəsi. Filan şey, filan şeylə yiyərlər, çayı filan cür içərlər, nə bilim, yatanda belə yatarlardır. Bunları bil, hamısı yaxşıdır. Yeməyi də bil, içməyi də bil. Deyirlər, 40 yaşa çatdı insan, ziyanını, xeyrini bilmədi, yeməkdə ağlı yoxdur onun, hədislər var. Bilmir də, yediyinin içdiyini bilmir. O heç, amma, məsələn, 70 illik ömürdən öyrəndiyin nədir? 70 illik ömrünün nəticəsində kişi Allahda seyr eləyir. Deyir, Allah hər an özündən səhnələr göstərir mənə ki, heyrətlənirəm. Hər saniyə, bu insanın potensialıdır. Getdikcə get, axıra qədər get, nə qədər, axır yoxdur ümumiyyətlə, son yoxdur. Bir alimin gözəl bir sözü var, Ustad Səfainin sözüdür. Deyir, hərəkətdə olan küfür İslamdan nəticələnər. Sükunətdə olan İslam küfrə çevirlər. Çox dəyərli fikir. Ondan sonra deyir, Əbu Zərin küfri, Əbu Zər hərəkətdə idi deyə gəldi İslama. Təlhələrin, Zübeylərin sükunəti, durğunluğu, hərəkətdən, mənəvi seyirdən qalmağı küfürlə nəticələndi. İnsan hərəkətdədirsə, İslam dünyasının ən böyük bəlası budur ki, hər mənada hərəkətdən qalıb. İndi-indi deyəsən yavaş-yavaş, deyəsən biraz ümid qığılcımları var ki, deyəsən yavaş-yavaş, asta templə hərəkətə başlayır, əlhəmdülillah. Bunun şartları görsənir. İslam intibahının bəlkə də İlkin şartları görünür. Bütün negatif proseslərlə yanaşır, bunu sezməmək olmur. Biraz bəsirətli olsun, görərsən ki, proses ümumilikdə düzgün istiqamətdə, pozitiv məzrada, müsbət məzrada inkişaf edir. Təbii ki, mənfi təzahürləri ilə yanaşır. Hərəkət çox mühümdir, hərəkət çox vacibdir. İnsanın istedadları məhduddur, bəli. Bu da gözəl bir bənzətmədir. İnsanın istedadlarını saymaq olarda neçə dənə istedadı var. Amma deyir, bu istedadlar bir-birinlə birləşəndə sonsuzluğa aparır insan. Necə əlifbanın hərfləri məhduddur, A, A-dır, 30 neçə dənə hərfdir. Birləşir bir-birinlə tərkib tapanda nə olur cümlələr? Sonsuz cümlələr, sözlər yaranır. Sonsuz, nə qədər cümlə yazılıb indiyəcən? Yazılmaqdadır. İnsan istedadları belə uzlaşdırırsan, bir-birinlə calaşdırırsan, neynirsən, görürsən ki, sonsuzluğa qədər törəmələr. Fəzilətlər törənir, necə kəlmələrdən, cümlələr yaranır, hərflərdən. Bizim o istedadlarımız hərflər kimidir ki, məhduddur, amma birləşəndə saysız, hesabsız fəzilətlər yaranır. İndiyə qədər nə qədər cümlə yazılıb? Eyni hərflərlə. Görürsən, sonsuzdur da, son təsəvvür olunur, daha cümlə yoxdur yazmağa. Hər gün yeni cümlə, yeni cümlələr yazılır. İnsan istedadları da belədir, onlardan düzgün istifadə etdiyi də sonsuz fəzilətlər törüyür. Hər an, hər an yeni bir şey törüyür insanla, yaranır. Və bunu da deyim ki,
İnsan hərəkətə başlayanda maniyə ilə rastlaşır. Görmüşsünüz, dayanan adama nəsə mane olsun, dayanan adam dayanıb. Hərəkət eləyən adamın maniyəsi olur qarşısında mütləq. Hərəkət maniyəni labüd eləyir. Yol gedirsən, haradasa dönürsən, haradasa qabağına bir daş çıxır. Hərəkət belədir. Şeytanın sözünə baxın. Quran buyurur ki, şeytan buyurur, Quran ayəsidir bu. Səhv eləmirəmsə, Əraf surəsi 16-cı ayət. Bəli. Ona Əraf surəsi 16-cı ayət. Buyurur ki, qalə fəbimə əğvəytəni ləəqudənə ləhum sıratəkəl müstəqim. Deyir, mən Adəmə görə zəlalətə sən məni düşər elədin, Allaha deyir. Mən doğru yolun kənarında oturacağam. Bunu yadda saxlayın. Sıratəkəl müstəqim ləəqudənə. Doğru yolun kənarında oturacağam. O adam ki, şərab içir, qumar oynayır, neynir, oyna şeytanın nə işi o öz işindədir, elə şeytana ona üç vaxt sərf eləsin. Deyir, gələcəm, mənim hədəfim doğru yolda olanlardır, sizin yanınızdadır. Çünki doğru yolda olan, bilirəm, yola çıxıb, axı-axırı xoşbəxtliyidir, o da xoşbəxtliyin düşmənidir də. Elə ki, sən xoşbəxtlik yoluna çıxdın, deyib, gəlib oturacam orada, hədəfi alacam onları. Bunu keçmişdə demişəm, görmürsünüz ki, oğru kasıbın evinə gəlsin. Deyib, bir dəfə Roza xanın evinə gəlmişdi, gəldi, Roza xan da yuxudan oyandı, gördü ki, aparır da, xalçasını aparır. Deyir, götürəndə dedi, ya Əli oğru, qoydu çiğinlə. O dedi, hara aparsan onu, bir ömür ya Hüseyin deyib yığmışam, bir dənə ya Əli ilə indi aparmaq istəyirsən. Onun evinə gedərsən, bir şey əlbə düşməz, amma o oğru da hesablayır da kimin evinə getsin əvvəldən. Kasıb adamın evinə cebinə tapacaq. Deyir, girib birinin evinə, bu da olmuş şeydir, deyir. Girib axtarıb bir şey tapmayıb, kişini durğuzub yuxudan, deyib, adamsan, kişisən, bu adam yaşayışıdır, adam belə yaşamaq. Belə, deyəm, əziyyət çəkib, gəlib, görüb ürəyinin sözündüsündə, qapısını sındırıb girib, deyib, bu yaşayışıdır, sən yaşayışın. Bir şey əlimə düşmədi ki, aparım. Şeytan da insanın o adamlara hücum eləyir ki, ondan nəsə ala bilsin. Ona gördü ki, sıratın müstəqimin doğru yolun kənarındayam, doğru yolun yanındayam, doğru yolda olanları hədəf almışam. Hərəkətə başlayırsan, bunu da bir dəyərli alimlərdən bir adını yadından çatmışam. Deyir ki, hərəkət eləyərkən gördün ki, bir şeydə çox hücum eləyir sənə şeytan. Olur ki, bəzi şey var ki, əlvə atırsan çətinləşir mənəvi məsələdə. Nəsə, o sənə əsas həmləsi oradandı deyib, bil ki, xəzinə var orada. Oradadır sənin xəzinə. Bunun hamısını müəyyən eləmək olur. Hərəyə bir yerdən hücum eləyir. Görürsən ki, biri sədəqə vermək istəyir, əlindən yapışır, qoymur. 100 dənə fikrə salır. Bil ki, sənin üçün çox fəzilətli idi. Deyir, elə bil, o xəzinənin planı var, deyanırsan ki, qazasan, orada qoy. Harada ki, hiss edirsən ki, həmişə oradan şiddətdə həmlə eləyir, bil ki, ən çox xeyrin oradadır. Ən çox əldə elədiyin oradadır. Orada daha çox qazana bilərsən. Çətinləşdirirsə sənə, hansı iş sənin üçün çətindir? Diqqət eləyin, hamınızın həyatınızda var. Harada görsünüz ki, həmişə onu eləyəndə nəsə çətinliklə onu eləyirsən, ya eləyə bilmirsən, bil ki, orada nəsə var, o iş, sənin üçün məhz o işdə nəsə bir xeyir var. İnnəl-ləzinnəttəqav izə məssəhum taifun minəş-şeytan təzəkkəru fə izəhum mubsirun. Deyir, təqvallar belədir, şeytan deyir onlara, başına dolananda təzəkkəru, deyənallar ki, həbə, bax, sənin acıqa bunu eləyəcəm. Harada gördünüz, çox çətindir, deyən, bax, burada deməli, çox qiymətli bir şey var. Deməli, burada xəzinə var ki, qoymur onu, qazım çıxardım. Təqva bu, diqqətdir, yolun əsas şərtlərindən biridir. Ayətullah Müçtəhidi deyirdi ki, savab çox yığırıqı, savab qabımız yırtıqdır, tökülür. Onu tik, az at, son bir çanta aşağısı yırtıqdırsa, atdıqca düşəcək, heç nə qalmayacaq. Onu tik, az at, amma qalacaq. Nə olsa qalacaq orada. Mövlananın, mövləvinin məsnəvisində var. Deyib, 2-40 il buğda yığdı ambara. Bir dənə sıçan yol tapmışdı ora.
O yığdığı cavabı aparır, 40 ildən sonra ambar açdı, gördü, heç nə yoxdur. Sonra təmsilçi yazır da, şeirində yazır ki, 40 il ibadət edirsənsə, istəyirsənsə ki, o ibadət buğdasından nəsə qalsın əlində, əvvəl sıçanın yolunu bağla. Onu bağla, şeytanın müdaxiləsini, günahdan çəkinməyə çox diqqət elə, bir dənə salam verərsən, iki rikət namazın deyə qəbul olsa, cənnət sənə vacib. Az elə, amma günah yolunu bağla. Təqva budur ki, diqqətli ol ki, az olsun, amma bu yandan gəlib oğurlamasın. Mərhum saadətpərvər, çox möhtəbər bir insanlardan biridir. Deyir ki, mən bir dəfə ömrümdə, görün bundan nə qədər biz eləyirik, bir dəfə ömrümdə evdəkilərlə tünt danışdım, həyat yoldaşımla. Tünt danışdım deyir, mənə deyir, həmin gün çatdırdılar da, mən onlara nə yolla çatdırdılar, bilmirəm. İlham oldu mənə ki, 20 il ibadətün getdi. 20 il ibadətün, nalələrin, duaların, bu bir dənə qəlb sındırmaqla getdi. Görmüşsünüz, bir qabı bir dənə ayağınla vurdun, bir nə boyda qabıdır, hamısı dağıldı getdi. Odur ki, bu yolda hərəkət eləyən insanlar, hərəkətə başlayan insanlar maniyələrə hazır olmalıdır və düşmənin taktikasını öyrənən insan bilinəlində ki, hardan həml eləyir. Bilsiniz, Quran düşmən şünastıq kitabı dəmdə. Düşməni tanıttırır, onun yolunu tanıttırır. Şeytandan başlayır, başqa düşmənlərdən xeyli danışır ki, bax, onun hərəkətləri ilə hardan sənə həml eləyir, oyla bilərsən qiymətli şeylər nədir. Hansı şeylər sənə çətindir, harada daha ciddi maniyələr var, daha əzmdən onu aş, bil ki, sənin xəzinən oradadır. Allah bizi bu yolda sabit qədəm eləsin. Başınızı ağrıtdım. Çox sağ olun. Diqqət üzə görəm. Allahümmə inna nəsəlükə və nəd'uk. Bismikəl azimil əzəm. Əl-əəzzil əcəllil əkrəm və bil-Hüseyni ya Allah. Ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah. Ya Allah, ya Allah, ya Allah. İlahi əllərimizi naümid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi bu dünyadan aparma. Hər kimin ürəyində nə hacəti var, nə dərdi var, öz qüdrətli əlinlə həll elə. Bu məclisdə iştirak edənlərin hamısının dərdlərinə dərman elə. İlahi, bütün xəstələrə, nəzərdə olan xəstələrə şəfa mərhəmət elə. Kimlər ki, bizdən dua eləməyi xahiş ediblər, iltiması dua deyiblər, hamısının hacətlərini rəva elə. Ömrümüzün axırınacan bizə halal, minnətsiz ruzu mərhəmət elə. İlahi, verdiyin neymətləri əlimizdən alma. Bizi neymətlərin qədrini bilməyə, şükürünü yerinə yetirməyə müvəffəq elə. İşğal altında olan Qarabağımızı azad eləməkdə bizə kömək elə. Bu torpaqların azadlığı yolunda canından keçən əziz şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Torpaqlarımızın keşiyində dayanan əskərlərimizi, zabitlərimizi, ordumuzu yerin göyün bəlasından hifz elə. Azərbaycanın bayrağın dünyanın hər yerində uca elə. Qiyamət günü günahkar gözlərimizi ağlatma. Hər kim hər vasitə ilə, malı ilə, canı ilə, hər yolla, elmi ilə sənin dini və bu xalqa, bu millətə xidmət göstərir, dünya və axirətlərin abad elə. Bu millətə, bu xalqa xəyanət eləyənləri məhv nabud elə. İmam Zaman ağanın zuhurun tez elə. Əudu billəh minəş şeytanir racim, bismillahirrahmanirrahim, qul əudu bi rabbin nəs, məlikin nəs, iləhin nəs, min şərril vasvasil xannəs, əlləzi yuvəsvisu fi sudurin nəs, minəl cinnəti vəl nəs, sədəqəllahul aliyyul azim.